Salam, dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Gözəl qardaşlar, gözəl bacılar, namuslu qeyrətli Azərbaycan oğul qızları. Dəyərli izləyicilər, bugün də biz həyətimizdə qurban kəsəcəyik, həmişə olduğu kimi. Bugünkü qurbanımızı bizim Türkiyədə qardaşımız, əli qardaşımız tərəfindən qurban, bugünkü qurban kəsilib. Həmişə olduğu kimi, yəni ki, kasıb ehtiyacı olan ailələrə inşallah paylanacaq. Əli qardaş, Allah kəsdiyiniz qurbanın qəbul etsin. Nə niyyətiniz, arzunuz var, Allah həyata keçirsin inşallah. Hə, qaqa, onu zəhmət olmasa matagona bu, gedək. Deməli, dəyərli izləyicilər, gördüyünüz kimi, bax, bir neçə ay bundan qabaq burada çəkiliş çəkərkən bax, bu qobunun ətrafı zibilli idi. Artıq yəni, küçənin, yəni, məhlənin cəmatından xahiş eləmişik ki, bura yəni, zibil atılmasın, sağ olsunlar küçənin qonşularda. Artıq gördüyünüz kimi, bax, gölün qırağına, suyun qırağına heç bir zibil atılmır. Yəni, mən qonşulardan xahiş etdim ki, bizim izləyicilər tərəfindən izləyicilər bizdən müraciət edir ki, yəni gölün qobunun qırağına zibil atılmasın. Çox gözəl olar. Yəni ən azından təbiəti, ekologiyanı gözəl saxlamaq olar. Çox sağ olsun qonşular da, yəni küçədə yaşayan insanlar da artıq demək olar ki, 2 aydır bu hissiyə, bu əraziyə zibil atılmır. Ancaq bəzi zibillər var, yenə də inşallah qısa bir vaxtda mən söz verirəm, dəyərli izləyicilər, sizlərə söz verirəm ki, qısa bir müddətdə vaxt edən kimi buranın bax, görülən ərazini şəxsən özüm çəkilişlə birgə tərtəmiz səliqəyə salıb sizlərə də göstərəcəyik, dəyərli izləyicilər. Çox sağ olun ki, bax, bu işi, yəni bu arzunu edənlər heç bəlkə də bizim rayonun sakinləri deyil, bəlkə də heç Azərbaycanda yaşamırlar, ancaq kənardan baxıb narahat olurlar. Yəni bizim üçün, yəni biz insanlar üçün bu insanlar narahat olur ki, yəni təmiz saxlayın, qoy yaşıllıqdır, su qırağıdır, göl qırağıdır. Yəni gözəl olması bunun, yəni buranın nə qədər səliqəli olması bu bizim üçün. Yəni, burada yaşayan, bu küçədə yaşayan insanlar üçün faydalıdır. Çox sağ olun, gözəl insanlar ki, hər şeyə biganə qalmırsınız. Yəni, əlinizdən gələn yaxşılığı əsir gəlmirsiniz. Mən o insanlara öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, gözəl qardaşlar. Dəyərli izləyicilər, artıq heyvanımız gəldi bizim həyətə. Həmişə olduğu kimi yenə Rafiq qardaş da gəlibdir, dəyərli izləyicilər. Rafiq qardaş da bir missiya öz üzərinə götürüb qeyd edir ki, necə ki bu həyətdə, yəni qurban kəsiləcək, mənim də əlimdən gələni, yəni qaryağda kişiyə köməklik etməkdir. Bu köməyi də inşallah mən əsir gəlmələm. Rafiq qardaş onu da qeyd edir ki, əgər bu qurbanın pulunu göndərən şəxslər, yəni Rusiyanın soyuğunda, çətinliklə, əziyyətlə pul qazanıb, onun pulunu göndərirsə, bizim insanlar, kasıb insanlar bu ətdən lasın, bizim nə haqqımız çatmır ki, biz də öz köməyimizi etməyək. Rafiq qardaş, xoş gəlmişsən. Nə ürək sözün var? Buyur qardaş. Allah qəbul eləsin, borcumuz, qazançlarım qəbul eləsin. Çox sağ ol. Ruslan, sən nə deyirsən? Bəlkə sənin də bir ürək sözün var. Əvvəla fikrinizdəcə salamlar olsun. Bir tələsmə ilə bir yavaş-yavaş qazanalım. Allah canlarını sağ eləsin. Qazançlarım bol eləsin. Uzun ömür can sağlığı arzu edirəm. Allah da bu qurban kim kəsibsə qəbul eləsin. Əli abi, ki, yəni Türk əmini. Əmi, Allah qəbul eləsin. Nə niyyətli tutmuşsanız Allah qəbul eləsin. Çox sağ ol. Hüseynin atası. Bəli. Hüseyn abinin Allah atası. Allah qəbul eləsin. Çox sağ ol, çox sağ ol. Buradan sizə qucaqda salamlar yollayıram. Çox sağ ol, çox sağ ol. Hə, Abbas. Gəl bir çay iç ondan Abbas sonra. Abbasın sözləri var, ey. Biz çayımızı iç yedir, çay. Hazırda çayımız.
Hə, oldu. Deməli, dəyərli izləyicilər, artıq biz qurbanımızı kəsməyə başlayırıq. Həmişə olduğu kimi bu gün də qar yağdı kişi öz dəstəyini, köməyini bizdən əsir gəlmir. Bu işi bildiyiniz kimi qar yağdı kişi öz üzərinə götürüb. Yəni necə ki bu həyətdə qurbanlar kəsiləcək. Bax, qar yağdı kişi qeyd edib ki, canla başına mən o işə hazıram. İnşallah. Allah bu qurbanın dəyərini o Əli qardaşımızın, Əli abinin, Əli abinin canı sağ eləsin. Amin. Allah onun oğlu Hüseynə uzun ömür versin. Amin. Belə həmişə xoş qurbanlar kəsilsin. Amin inşallah. Allah Əli qardaşımızın canı sağ eləsin. Amin inşallah. O da abi, mən qardaş deyirəm, onlar abi deyir də. Allah o Əli abinin canı sağ eləsin. Həmişə belə xeyir işləri, xeyriyyəçi işlərindən məşğul olsun. Amin inşallah. Amin inşallah. Allah Azərbaycanımıza nə qədər qurban kəsdirən insanlar olub, hamısının Allah Taala qurbanını qəbul etsin inşallah. Amin. Bismillah. Deməli, artıq dəyərli izləyicilər, heyvanımız hazırdır. Yəni gördüyünüz kimi dəridən çıxıbdı. İnşallah ətimiz quruyandan sonra başlayacağıq dərhal tikələməyə və adiyyət üzrə həmişə olduğu kimi kasıb ailələrə, kasıb evlərə veriləcək. Ancaq dəyərli izləyicilər, bugünkü qurban tikələrimiz yəni fərqli olacaq. Yəni ona görə fərqli olacaq ki, bu gün bu qurban tikələri bizim kəndə yox, digər bir kəndə, yəni başqa bir kənddə, yəni kasıb ailələrə inşallah çatdırılacaq. O ailələrə ki, həqiqətən yəni bu qurban ətinə ehtiyacı olan bir ailələrə. Yəni nəzərimizdə başqa bir kənd tutmuşuq, çünki bizim kənddə yəni dünən də qurban kəsildi. Bildiyiniz kimi dünən kəsdiyimiz qurbanı yəni kasıb ailələrə çatdırdı. Ancaq bu günləri kəsdiyimiz qurbanın tikələrini Rəsmiyə xala istisna olmaqla, yəni Rəsmiyə xala da bildiyiniz kimi bizim kənddə deyil, başqa bir kənddədir. Yəni bir sözlə dəyərli izləyicilər, digər bir kəndin, yəni kasıb ailələrini inşallah biz nəzərimizdədir, yəni qeydiyyatda götürmüşük. Həmən kəndin kasıb ailələrinə, kasıb evlərə inşallah bax bu Əli abinin kəsd etdiyi qurban heyvanının ətini inşallah biz qeyd etdiyim kimi o ailələrə aparıb çatdıracaq. Allahın köməkliyi ilə, Allahın izni ilə. Allah qəbul eləsin. Çox sağ ol, qaryada kişi. Hər kimə veriləcəksə, Allah onların da uzularını bol eləsin. Kəsənlə belə, kəsdirənlə belə. Əli abiyə də can sağlığı. Amin, amin. Allah onun evlatlarını can sağlığı versin. Amin, inşallah. Xoşbəxt olsunlar. Amin, amin. Gidək biraz alça yığaq. Hı? Alça yığaq. Yürəyin alça istəyir. Gidək də hep sal, gidək. Halkınla istəyir sal. Hangisi yaxşıdır ondan da? Üç bir alça var. Halkınla necə normal yiyar. Elə hər əsindən biraz yığaq. Ah da. Thank you.
en şirin alçadır so. En şirin alça. Yani bunun deməli bu alça çıxıb səndə, eləmi? Hə, alçalar çoxdur. Bəsindir mi so? Gə biraz da bundan gəl. Yox, azdır, biraz deyil. Uşaqlar yolur ev salını dəyməmiş. Göz deyirəm gözlüyün yetişində yiyin. Çıqqı çıqqı olandan dəndi yiyin. Deyə bax eləşi o qənətdə var. Çox tezdə. Allah xoşlar olsun. Yəni söhbət alçadan getmir. Heç nə əlbəttə. Amma yetişəndə yiyin də bunu. Göz yiyəndə gönlü olur. Elə biləm sohbəsin olar. Bəst. Deməli, mən bunu dəyərli izləyicilər, bəlkə də desəm inanmayasınız. Mövsüm boyu, mən yəni bundan 5 dənəsini yemirəm. Ümumiyyətlə, yəni bu turş meyvələrdən uzaqım. Ancaq çox adam xoşlayır turş meyvələri. Yüyüm gətirim. Çox sağ ol. Bizim mən yeyim varımız. Tuzdan yedin ha? Tuz yok. Tuz götürüm ye. Bal Ruslan, məndən sənə bir məsləhət. Heç vaxt tərri, içli bədənə soyuq maya qəbul etmə. Necə başa düşdün? Yaxşı mayarı. Söyləmişsin, futbolu oynayır, istisli tərri soyuq su içmək istəyir. Yox, olmaz. Bax, Nurpaşa həkim keçində mənə demişdi sənə? Resibi yazdı. Hə, Ruslan? Deyir ki, futbol oyunda istisli şey istifadə eləməlisin. Soyuq şey, bəli, soyuq ziyandıdırma deyir. Rusiyadakı əmlərə salam deyin, Rusiyadakı əmlərə. Bütün qürbətdə yaşayanların hamısına salamlar, qucaq dolusu salamlar. Onlara Allah bizim başımızın üstünə əsir eləməsin. Allah onların qazancını bol eləsin. Bütün qürbətdə yaşayanların. Çox sağ ol, Ruslan, çox sağ ol. Deməli, dəyərli izləyicilər, dünən bax bu otduğumuz bağda, bax bu stolda bizim Rusiyadan qonağımız gəlmişdi. Yəni, hansı kənd idi, hansı rayonu idi? Salcan. Biri Salyan idi. Yox, Mingəçevirli qardaşlar demirəm mən. Rusiyadan gələn. İmişlidən bizim gözəl qardaşımız gəlmişdi, qonağımız oldu. Allah canı sağ etsin, ömrün uzun. Kəndimizi də gəzdi, yəni lazım olan gözəl yerləri gəzdi və gözəl qardaşımıza, gözəl qonağımıza kəndimizlə də tanış etdik. İnşallah kimin ürəyi istəsə bizim qonağımız ola bilər və kəndimizin gözəl yerləri inşallah o qonaqların nəzərinə çatdırar. Allahın köməkli ilə. Deməli, bir sual qoy, bir dənə də məsələni bax, belə yeri gəlmişsin deyim. Bax, bizim dəyərli izləyicilər, izləyicimiz, daim izləyicimiz yəni, mənim xətirmə dəymir. Ona, yəni, hər bir izləyiciyə mənim böyük hörmətim var. Şərh bölümündə qeyd etmişdi, bu meyvə qabı Gülşən Balıya verilmişdi, deyəsən sən gətirin bizə bağa. Deməli, gözəl qardaş, bax, gözəl izləyəcək. Bu meyvə qabını Ağcabədəli qardaş Gülşən Balı üçün də vermişdi, bizim ev üçün də vermişdi. Bax, görülən, bax, bunların adı nədir? Sırf. Bax, bu süfrələri vermişdi gözəl qardaşımız. Sonra,
Yani Gülşan balanın evine ne vermişse, Gülşan balanın evine ne vermişse, bize de yani bizim ev için de vermişti. Onun için de yani Allah Teala herkesin urzusun, herkesin malın özüne kısmet etsin. Yani bizim Allah'a şükür, yani kimse malında gözümüz yoktur. Allah'ın verdiğine şükürler olsun. Yani demek istedim ki özel değerli izleyici. Gülşan Balan verilen öz evindedir. Ağzabədli kardeşimiz, yani bunu da bizim ev için verildi. Yəqin ki Ağzabədli kardeş de bizi izleyir, daimi izleyicimizdir. Yani eğer ben səhv danışsam, kardeşimiz şərh bölümündə öz fikrini bildirə bilər. İnşallah. Salam aleyküm. Salam, nətlərsən? Ne var ne yok? Sağ ol, niye görünmürsən? Valla ne olayım? Beyek mağazan geçti, xeyriydi mi? Eyyam, ben seni yaman aktarırı, git gör neyini. Neyini görün? Bilirsən, gecə nervlənmişdi. Niye? Deyir, televizyonu külək vurur, antina sirkələnir. Ta bu yazıq bu zulüm çəkir. İndi yəqin o televizyona görə deyir, mən bir də geyim dəmirə yolluyum, dəmir almışam ki, tifara vurula. Gün olanda tonu başı qaçışır. Ha, eşən. İndi səni axtarır, nə bilim ki, oturub pləkində bu dəqiqə deyir telefonu verməyə mənim tonu ilə işim var. Elşən lan. Ha, Elşən ol, nə bilim o qədər tonu demiş ki, qurban. Şu an nətərsən qadana bak. Sağ ol, yaxşı. Yaxşıdır, sağ ol. Suya geçsin. Allah sən nə varırsan? Mən də heç nə gəlir. Ay da, torbala gedmişsək ki, ət paylamağa. Ət nədir? Qurban kəsmişdə, bu gün də qurban kəsmişik. Allah qəbul eləsin. Amin, amin. Allah min əvəzin versin, başlarından düşsün. Sağ ol, sağ ol, sağ ol. Hə, Gülşan balı, nə ürək sözün var? Buyur, bacım. Burdan hamısı salam deyirəm. Allah onlara uzun ömür can sağlığı versin. Allah bütün kəsilən qurbanlarda Allah qəbul etsin. Çox sağ ol, qurban olun. Allah sənə də köməyin olsun. Sağ ol, Gülşan balı, çox sağ ol. Gələcəm, axşamda da hər dəfə gələcəm. Oldu qadan olaraq. Sağ ol. Problem yok. Sağ ol, kurban olurum. Sağ ol. Evet, deməli, dəyərli izləyicilər, artıq qurban tikələrimiz hazırdır. Bugün də 12 evə bu qurban tikəsindən inşallah paylanacaq, çatdırılacaq. Artıq, deməli, bir şəxs, yəni Ziyad qardaşımız, bildiyiniz kimi Ziyad qardaşımızın övladı xəstədir, Allah şəfasını versin. Ziyad qardaşa biz müraciət etdik ki, xahiş etdik ki, yəni bizim işimiz asan da olsun, biz çox vaxt itirməyək deyə. Birbaşa Ziyad qardaşın özünə xahiş etdik ki, gəlsin, elə bizim həyətdə qurban tikəsin, qəbul etsin. Ziyad, nə ürək sözün var? Bax, bu qurbanı da bildiyin kimi Türk qardaşımız, Əli qardaşımız kəstirirdi. Nə ürək sözün var? Buyura bilərsən. Allahın qəbul olunan qurbanlarından eləsin. Nətər deyərlər? Yenə də deyirəm, İsmail qurbanı kimi qəbul olunan bir qurban eləsin. Sabahda bildiyin kimi oruçluq bayramımız gəlir. Oruçluq bayramı da yaxınlaşır, elə ona görə də bütün müsəlmanları təbrik edirəm. Əsas elə acdardır, qarını doymaq üçün boyun ətindən yəni kəsilir, yenə də Allah qəbul eləsin. Amin, amin. Yenə də Allahın ən qəbul olunan, ən gözəl qurbanlarından biri olsun. Yəni Allahın deyib, mənim deyib, qurbanımı qurban şəklində kəsin və biz qurban şəklində də kəsib paylanılır. Yenə də Allah qəbul eləsin. Amin, inşallah, amin, inşallah. Bir-birinə qarışdın. Yox, qarışdın. Bu yerinə alaq. Allah bir daha qəbul etsin. Allah bütün kəsilən qurbanlarımızı qəbul etsin. Canımı sağ eləsin. Allah ömrünü uzun eləsin. Allah balalarının ömrünü uzun eləsin. Çox sağ ol, qonşu. Çox sağ ol. Amin. Allah razı olsun. Nətər deyə Allah Taala yenə də deyib ki, mənim qurbanım elə qurban şəklində kəsilməlidir. Deyib, əgər mənim qurbanımı qurban şəklində kəsməsəniz, yəni paylamasanız, yəni heç bir şey yeməsəniz, elə bil ki, köpək əti yeyirsiniz. Yəni Allah Taalanın, yəni amma biz şükürlər ki, ən gözəl şəkildə kəsirik, Allahın ən xoş gəldiyi bir yerdə kəsirik, yəni təmiz bir yerdə, gözəl bir yerdə bu qurbanı kəsirik. Allah Taala da qəbul eləyər yəni. İnşallah, inşallah.
Deməli, dəyərli izləyicilər, mən bir dənə də məsələni sizin nəzərinə çatdırım. Bax, bu gördüyümüz stol, yəni bu adi stol deyil. Bu, diqqətlə baxsanız görərsiniz. O vaxtı, təxminən, qonşu neçə il olar kənd qabelləşəndə? 5 il. Deməli, 5 il bundan qabaq, kənd qabelləşmə gedəndə kənddə. Yəni bu, işçilər tərəfindən, bax bu gördüyünüz taxta, yəni yumruğu bunun içərisindən kabel. Kabelin sarıqsı. Sarıqsı gedirdi. Bu işçidən mən xahiş etdim və işçi bizə həmən bax bu gördüyümüz taxtını verdi bizə. Biz isə bunu stul şəklinə gətirmişik. Sadəcə olaraq üstünə əlavə olaraq dik, yəni dik vurmuşuq ki, üstü şimal olsun, rahat olsun. Yəni bu dəyərli izləyici betonlanıb yerə. Yəni bu bunu götürmək və qoymaq olmur. Bu taxta gəldikdə isə bu taxtı isə deməli dəyərli izləyici Xəyəm kişinin deməli həyətində, yəni evinin üstündə işlənən materiallar, artıq qalan materiallardan, yəni hansı material ki 1 metr, metr yarım xüsusən də evin damına istifadə edilən materiallardan, bax bunu bizim Seyid Marif ustamız tərəfindən düzəldirilib, hazırlanıbdır. Yəni adi, deməli, bayaq da qeyd etdim. Xəyəm kişinin evinin damı vurularkən artıq bəli, tirlərin bax başından hamısı. Yəni burada köhnə o da millərdən şifrin altına vurulan millərdən artıq qalanda. Çünki bizim izləyicimiz yazmışdı ki, gözəl stuldur, neçə almışsan. Yəni, dəyərli izləyicilər buna pul verilməyibdir. Sadəcə olaraq, bu işə 50 manat Seyid Marif ustamıza biz zəhmət haqqı vermişik. Xəyəm kişinin həyətində qalan köhnə, yəni artıq qalan taxtalardan bax, bu işi gördümüşəm. Bu tabletkalarda bildiyiniz kimi bizim Elmir və Qulu qardaşlar 3 ədəd bizə pay verdi. Sadəcə olaraq biz burada əlavə 10 etmiş ki, görülən bu diki və taxtı laqlamışı bir də tabletkaları. Yəni, belə bir formaya gətirmişik. Sadə bir şeydə, yəni xərc az aparan bir işdir. Bax, bayaq da qeyd etdim. Gördüyünüz kimi, bax, bu stul adi kabel xəttinin, yəni bu hansısa ölkədən gələ bilmirəm. Kabel xəttinə Bakıdan gəldi, yəqin. Bunu biz belə Samet elini vəziyyətdə stul şəklinə gətirmişik. Həllə. Budur. Deməli, dəyərli izləyicilər, artıq biz qurban tikələrimizi aparırıq, adiyyət ünvanlara çatdıraq. Bugün qurban ətimizi, qurban tikələrini elə Ziyad qardaşın özü ilə, biz Ziyad qardaşın iştirakı ilə inşallah, bayaq qeyd etdiyim kimi, başqa bir kəndin sakinlərinə aparıb satdıracaq inşallah. Getdik Ziyad. Deməli, dəyərli izləyicilər, biz növbəti qurbanımızı Kamil qardaşın həyətinə gətmişik. Kamil qardaş, nüş olsun. Nə var, nə yox? Allah qəbul edəsin. Kamil, deməli, bizim Türkiyədə Türk qardaşımız, Əli qardaşımız bu qurbanı kəstiribdir və qeyd edib ki, kəndinizdə kimə ehtiyacdır, valilərə inşallah çatdır. Biz də sizi də nəzərə alırıq. Çox sağ olun. Allah elə bunu şey deyəndə canını sağırsın. Kim yaradırsa qadam. Çox sağ olun. Allah qəbul eləsin. Sağ ol. Sağ ol Kamil. Sağ ol. Sağ ol qadam. Sağ ol. Sağ ol Kamil qardaş. Dəyərli izləyicilər, biz növbəti qurban tikəmizi Ülfət qardaşımıza getdi, Ülfət qardaşımız üçün. Salam, ay Ülfət qardaş. Salam, necəsən, nə var, nə? Salam, Ülfət qardaş, qurban kəsmişik həyətimizdə. Yaxşı eləmişik, Allah qalın olasın. Sox, sağ ol, Allah rəhanını sağ qalasın. Allah canını sağ qalasın. Sağ ol, dəyənim maşallah, yavaş-yavaş kubikini tökdüm sən. Allah çox-çox xeyir versin, inşallah. Nədən tükdürdüm, Allahın köməkli ilə, Allahın dəstəyi ilə, inşallah siz də eviniz gəlsin. Nətərdir vəziyyət? Buradan qoymadılar. Nəysə. Bura yaxşıdır deyirlər. Heç nə, bura yaxşıdır, lap yaxşı Ülfət qardaş. Allah oğlunu da qorusun, oğlunun üstündə dursun. Əziz izləyicilər, Ülfət qardaşımızın oğlu ön xəttdə xidmət edir. Oldu, sağ ol, oldu. Allah canını sağ etsin. Ha, hala xoşun olsun Ülfət qardaş. Türk qardaşımız, Əli qardaşımız kəsdiribdi. Hə, sağ ol, sağ ol, sağ ol qadına. Allah razı olsun.
Sağ ol Ayrıfət, Allah qəbul etsin. Sağ ol. Deməli, dəyərli izləyicilər, biz növbəti qurbanımızı Pərvanə xanım üçün gətirmişik. Allah Pərvanə xanımın şəfasını versin. İnşallah. Sağ ol. Sağ ol, sağ ol. Hala xoşun olsun, hala xoşun olsun. Sağ olun, Allah razı olsun. Deməli, dəyərli izləyicilər, mən bayaq da çıxışımın əvvəlində qeyd etdim ki, biz bugünkü qurban tikəsindən yəni qonşu kəndin də sakinləri, bəzi sakinlərə aparacaq. Artıq biz həmən adam çəkdiyim deməli kəndə gəlmişik. Deməli Böyük Qəcər kəndinə, özünüz də görürsünüz dəyərli izləyicilər. Yəni burada da biz bildiyimizə görə bir iki ailə var ki, onların da yəni sosial durumu yaxşı deyil. Biz qərara gəlmişik ki, həmən şəxslərə və həmən ailələrə də inşallah bugünkü qurban ətindən pay edək Allahın köməkli ilə. Deməli, dəyərli izləyicilər, biz növbəti qurbanımızı Böyük Qəcər kəndində məcburi köçkün ailəsi olan bax bu ailə üçün gətirmişik. Allah qurbanınızı qəbul eləsin. Çox sağ olun. Allah qurbanınızı qəbul edir. Amin, amin. Deməli, dəyərli izləyicilər, qardaşımız da ayağında problem var. Allah qəbul edir. Çox sağ olun, anam. Allah şəfanı versin, qardaş, tezliklə, inşallah. Sağ ol, Allah köməyiniz. Çox sağ olun, ana. Allah razı olsun. Siz də sağ olun. Allah sizdən də razı olsun. Çox sağ olun, deməli, dəyərli izləyicilər, biz növbəti qurbanımızı da bu ailəyə gətirmişik. Allah Allah bu aləndə kömək olsun. Sağ Allah razı olsun. Allah köməyinizə dursun. Çox sağ olun. Bacı, çox sağ olun. Ziya, zəhmət olmasa bacının qurban tikəsi ver. Deməli bacı, bax bu qurbanı kəsdirən Türkiyədə türk qardaşımız, əli qardaşımız tərəfindən kəsdirilib. Sağ Allah köməyinizə dursun. Çox sağ olun. Amin. Allah uzanınızı versin. Amin inşallah. Çox sağ olun. Var olun. Deməli, dəyərli izləyicilər, bax, bayaq daxil olduğumuz, yəni Böyük Qəcər kəndindəyik biz, artıq yenə də həmən kənddəyik. Burada gördüyünüz kimi Allah evindəyik, məsciddəyik. Bu məscidin tikintisinə bizim Ukraynada yaşayan həmyerlilərimiz tərəfindən, yəni bu kəndin sakinləri tərəfindən bu məscid tikilibdir. Yəni bu dindar mömin qardaşlarımızın üçün Allah həmən şəxsləri, yəni bu işə bu məscidi tikdirən şəxslərin qazancın bol etsin, uruzusun bol etsin. Deməli, Ziyad qardaşımız bizdən xahiş etdi ki, namazımı qılıq və işimizə davam edək inşallah. Allahın köməkli ilə.
Allah qəbul etsin, gəl. Allah bütün qırılan namazları qəbul etsin. Allah bütün kəsilən qurbanlarımızı qəbul etsin inşallah. Allahdan arz edirəm, Allaha dua edirəm. Bizim nə qədər qürbət ölkədə yaşayan qardaşlarımız, bacılarımız, soydaşlarımız var. Allah Taala öz pənahında saxlasın. Amin inşallah. Allah bu məscidi tikdirənin də, bax bu işi görənin də atasına, anasına qəni-qəni rəhmət etsin. Bax bizlər üçün, insanlar üçün bu gözəl Allah evinin tikibdilər. Allah asib kişiyə qəni-qəni rəhmət etsin ki, onun bu cür gözəl övladlar bu dünyaya qoyub gedibdi. Allah canlarını sağ eləsin. Dəyərli izləyicilər, onu da qeyd edim ki, yəni bizim bax bayaq qeyd etdiyim kimi bu məscidi tikintisini tikdirən, yəni Ukraynada yaşayan bizim həm yerlərimiz, bax bu kəndin sakinləri hər il bizim kəndə, yəni bu kəndə, öz kəndlərinə gələndə həmişə kəndin yollarını öz şəxsi vəsaitləri ilə, yəni kəndin yolları daşlayırlar. Ehtiyacı olan insanlara həmişə dəstəkdirlər, maddi yardım olurlar. Allah da onlara inşallah yardımcı olar. Allah da onların inşallah urzularını artırar. Amin inşallah. Amin inşallah. Deməli, dəyərli izləyicilər, artıq biz Böyük Qədər kəndindən tərk edirik. Qeyd etdiyimiz kimi müəyyən qapılara, müəyyən evlərə qurban tikəsini verdik və biz birbaşa rəsmi anana, yəni başqa bir kəndə, yəni Kətərparaq kəndinə yola düşürük. İnşallah sujetimizi rəsmi ananın həyətində yekunlaşdıracağıq, dəyərli qardaşlar. Allah hər birinizi qorusun, inşallah. Dəyərli izləyicilər, bayaq qeyd etdiyim kimi artıq biz rəsmi ananın həyətindəyik, yaşadığı mənzildəyik. Ziyadə rəhmət olmasa. Rəsmi ana, bu gün də bizim həyətdə qurban kəsirik. Deməli, bugünkü qurbanımızı kəsdirən şəxs Türkiyəli, yəni Türk qardaşımız, Əli qardaş tərəfindən kəsilibdir və sizin də deməli, övladlarınız sizin üçün də nəzərdə tutulur. Xahiş edirəm qurbanımızı qəbul edəsiniz. Allah qəbul eləsin. Sizə qısadan rəhmət olmasa. Allah qəbul eləsin. Allah uğrazaların başından töksün. Bax, uzun etdə oturanlar, ailələr, hamısına mən rəkdən alqış eləyirəm. Nə bilim, səsim də çıxmır, ikrib olmuşam. Ucaların Allah başlarına töksün, gözə görünməz Allahdan istəmişəm. Amin inşallah, amin inşallah. Deməli, rəsmi ana, dünənlərin bizə, bizim qonağımız gəlmişdi Rusiyadan. İmişli qardaşımız gəlmişdi, qardaş qeyd etdi ki, rəsmi ananın evinin alınması üçün də vəsait göndərəyəm. Sadəcə olaraq bu 20 manatı qardaş verdi ki, rəsmi anaya şəxsən çatdırarsan, özlərinə nə ehtiyacdır bu 20 manatına hələlik alarlar. İnşallah. Qardaş qeyd etdi ki, qardaşımız qeyd etdi ki, evin alınmasına bizim də öz dəstəyimiz, köməyimiz olacaq. Allahın köməyi. Allah çox sağ olsun. Allah ucasın başından töksün. Amin. Başqa bir sözündən, qulluğundan. Sağ ol. Ərzağınız, zadınız, vəziyyət nətər deyir də. Biraz aşağıdır. Nə kəsirdir, nə kitab? Hər şeyimiz qutarıqdır. Uşaqlarda biraz borcumuz var ilə. Uşaqlar şeylərikcən borca sada verirəm. Ona görə də şeyləyə bilmirəm. Ala bilmir yayın. Bunun var. Bunun var, hə. Gən, say. Ola hə, qutarıqdır, jeynaz alıbdılar. İnşallah, inşallah, güzələr, Allahın köməkliyi ilə. Allah öz köməyin olsun. Dəyərli izləyicilər, gözəl qardaş, bacılar, bununla da bugünkü çəkilişimizi elə rəsmi ananın həyətində yekunlaşdırırıq. Mən bir daha Azərbaycanın qeyrətli oğullarına müraciət edirəm. Gözəl qardaşlar, qeyrətli oğullar, sizlərin dəstəyi ilə bu insanları biz xilas edə bilərik. Şəxsən qanında, Azərbaycan qanı axan, canında qeyrət, kişilik olan insanlar, mərhəmətli insanlar, o insanlar ki, yəni o köməyi, o yardımı etməyə gücü çatır, o insanlara mən bir daha müraciət edirəm. Gözəl qardaşlar, gəlin dəstək olaqın. İnşallah rəsmi ananın övladların indiki şəraitdən, indiki vəziyyətdən xilas edəyəm. Mən buna şübhəm yoxdur, mən buna inanıram. Mən Azərbaycanın qeyrətli oğullarının qeyrətinə bələdəm, onların ürəyində olan mərhəmətə bələdəm, onların kişiliyinə bələdəm. Ümid edirəm ki, qısa bir müddətə
səsimə səs verər qeyrətli oğullar və biz rəsmi ananı tez bir zamanda sevindirərik. Azərbaycanın qeyrətli oğul qızları, anabacılarımız, qeyrətli anabacı, qeyrətli oğullar, qeyrətli qardaşların qarşısında baş əyirəm. Allah hər birinizi qorusun. Allah bizi həmişə mehriban etsin. Amin. Allah təala Azərbaycanın yaxşı insanlarını pis insanlardan qorusun. Mərdümazar insanlardan qorusun. Amin. İnşallah. İnşallah. Yaxşı var. Əlbəttə. Çox sağ olun, dəyərli izləyicilər. İnşallah sabahki çəkilişlərimizlə Azərbaycanın qeyrətli, xeyirxah insanlarının kasıb ailələrə etdiyi yardımlarla yenidən sizlərlə görüşəcək və sizlərin nəzərinə inşallah çatdıracaq. Hələlik, dəyərli qardaş bacılar. Yeah, yeah.